Salam tahta mənim atam damadından sənin şeir oxuyacaq. Əlbir olub bir ayı bir şiri ilə, ovladılar dovşanı tədbir ilə, olmadılar razı onu bölməyə, çıxdı iş axır ölüb öldürməyə, çiğnədilər, dişlədilər, diddilər, bir-birini az qana qəlb etdilər, özlərini taqətdən saldılar, hər biri bir səmtə düşüb qaldılar. Hədiyə? Mən sizdən maşın istəyirəm.